Qaleydaz YouTube kanalı izləyicilərimiz. Bugün hələ Binəqədi qəsəbəsi. Yola yaxınlaşsaq, məktəbə dayanacağı yaxın bir məsafədə gözəl bir sokaqda evimiz satışa çıxıbdır. Genişdir, həyəti var. Böyük həyəti var, geniş həyəti var. Altta qalaş sistemi var. Baxıb baxa bilərsiniz. Rahatçılıqla maşın yerləşən qaraşı var aşağı sistemində. Bu əsrafın çörün görüşünə baxa bilərsin. Geniş sokaqdır, həyətimiz adlaydır. Kanalizasiya suyu daimıdır. Şirkan sistemler hamısı daim varıdır. Həyətler adlayla yığılırdı. Gözəl fasad işlərindirdi. Bunu daha olduğu belirlə. Daxil olan kalıda sırada geniş bir gözəl kırıqdan şeyimiz var, tarzlarımız var, tüm kalıqlarımızdır. Solda geniş bir gözəl mətbəximiz var, dövlü mətbəximiz var. Evimizin çoxdanlı təyit edilir, 100 kvadrat, cüddaşdır, komik sistemi çəkilirdir, kəməri var, betonu var, çöldü polu var, astanat qaydanacağı yaxın bilməsi, gözəl bir qiymətin satışa çıxıbdır. Binəqədi dairə, Binəqədi qəsəbəsi, astanat qaydanacağı yaxın bir məsafədədir, 57 bin manata satışa çıxıbdır, evimiz bir yalan olacaq, gözəl bir indirim olur. Daxil olan məsələn spaylimizə, burada gözəl bir spaylımız var. Spaylımız 5-5-ə spaylidir. 5-5-ə gözəl aboydan seçilibdir. Yunan borcu aboydan seçilibdir. İşləmələr, bu borcu gözəl işləmələr var. Buyurun, baxa bilərsiniz. Evimiz çox gözəl zövqlə seçilibdir. 5-5-ə spaylimizdir. Daxil olan salonumuz var. Burada gözəl bir salonumuz var. Altının dördə salonumuz var. Gözəl bir altının dördə. Gözəl bir salonumuz yerləşir burada. Geniş altının dördə. Əyəli geniş pəncərəsi var. Komik sistemlərdən təhsil olunurdur. Buyurun, baxın, bəlsin. Komik sistemi çəkilibdir. Gözəl aboyla seçilibdir. Qırıq cüddaşlı, aslanıq və dairəcəyə yaxın bir məsafədədir. Buyurun, ətrafı baxa bilərsin. Baxaq sarıqlar qovşana. Bütün akustallar tam akustallar tam yığılıb hazır. Ev hazır vəziyyətdədir. Və hamamın akustalları yığılıb tam təhvil veriləcəkdir. Evimiz üç otaqlı ev. Daxil olan böyük spaylar. Bölmək müştərilərimiz. Spaylarımız olur da böyük üçün. Gözlə geniş mebellərdə daha qeydanacılığa yerləşə bilərik. Dördün dördə spaylidir. Dördün dördə spaylidir, geniş spaylidir. Evimiz 100 kvadratdan böyükdür. Astanovka dayanacağı yaxın bir məsafədə yerləşir. Bunu mətrafı baxa bilərsiniz. Evimiz gözəl bir qiymətə satdı.
videomuzun sonunda arkadaşlar size bir şey demeyeceğim. Biz Arif Nazım YouTube kanalı izleyicilerinden gelenler, ev sahibi tarafından Funame'ye verir. Bizden size bir ev istediğinizde Funame'ye verir, biz tarafından hediye olacak. Evimiz yerleşik bir nekat daire, bir nekat kasabasında. Sənətlerimiz belediye sənətidir. Qeydiyyat yolunu tapışma yolundan sənətlerimiz tam qaydası, materyal qaydada alıb olur. Arif Nazım YouTube kanalına gelen izleyicilerimizde Funame'ye verir, hediye olacak ev tarafından. Qiyməti 57 bin manata. Real alıcıya şok bir endirim olacak. Kuduk çıktı, hastalıkla dayanacağı yakın bir mesafede. Kuduk evlerinde bir sebeple alıcıya yollara verilecek.